Deməli uşaqlar, bu arxamızda gördüyünüz 6 saylı cəza çəkmə müəssisəsidir. Niyə bu videonu çəkirəm? Bugün belə bir şeyin şahidi oldum. Dustaqların yanına gələn əksəriyyəti analardır. Qardaşlardır, atadır, bacıdır, övladlarıdır. Ziyarətə gəlirlər. Mən belə bir şeyin şahidi oldum ki, mən belə oğlanam, mən otuyam, mən abarayam, mən vuranam, yıxanam. Yox uşaqlar, ətrafımda dostlarım, qardaşlarım var. And olsun Allaha, mən burada bir dənə cavan pakalini görmədim ki, dostum dustağın yanına gəlir. Hamıya aiddir təbii ki bu. Ancaq gələnlər beli bükük analar, atalar, göz yaşından hamısı bayram günü övladların təbrik eləməyə gəliblər. Uşaqlar, nə bilim, çiyin atdı, baxışdı mənlə, söz deyib dalınca. Yəni şeytana, bax, heç nə demirəm, sadə bir şey deyirəm ki, bir dənə bunları düşünün. Bax, bunları düşünün ki, onların yanında olmağı düşünün. Yola verin, səbirli olun. Allah mərdi mazardan hər kəsi uzaq eləsin. Bütün dustaq ailələrindən arzum olur ki, inşallah tezindən qardaşımız, yoldaşımız, atamız azadlığa çıxsın inşallah. Səbirli olun mənim qardaşlarım.